Son dəqiqə. Türkiyədən dəhşətli xəbərlər gəlməkdə davam edir. Xəbərə keçməmişdən əvvəl videonu bəyənin və kanal abunə olun ki, hər kəsin məlumatı olsun. Qeyd edək ki, əldə olunan gəlirlər zəlzələ bölgəsinə bağışlanmaqdadır. Əlavə olaraq yardım etmək istəyən şəxslər aşağıda qeyd edəcəyimiz nömrə ilə Türkiyədəki əməkdaşımızla əlaqə saxlayıb yardımlarınızı göndərə bilərsiniz. Aldığımız son xəbərlər və açıqlanan rəqəmlər çox dəhşətli və bir o qədər də acıvericidir. Türkiyə Təbii Fəvakitlər və Təcili Durum İdarəetməsi Başcanlığının az öncə açıqladığı son məlumata görə 6234 nəfər həlak olub, 40-dan çox vətəndaş isə yaralanıb. Qeyd edək ki, zəlzələnin baş verdiyi bölgələrdə hələ də kiçik və orta həcmli zəlzələlər davam etməkdə, eyni zamanda zədə görmüş, çatlamış binalar öz-özlüyündən uçmağa, dağılmağa davam edir. Darının tərəsi o qədər böyük və çoxdur ki, Türkiyənin filasetmə qüvvəsi yetərsizdir. Hələ də gedib çata bilmədikləri qəsəbələr, məhəllələr və kəndlər var. Allah ölənlərə rəhmət, yarallılara isə şəfa versin. Amin yazmağı unutmayın.